videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bəzi insanlar öhdəlikdən və uzunmüddətli əlaqələrdən qorxurlar. Bu insanlar nə qədər çalışsalar da, ömürlərinin sonuna qədər bir adama bağlanaraq həyatlarını yaşaya bilmirlər. Uzunmüddətli münasibətlərin uğursuzluğu səbəbindən yeni addımlar atmaqdan çəkinirlər. Publika Az xəbər verir ki, Sfera Az bu dəfə münasibətlərdə ən uğursuz olan bürclər haqqında məlumatı təqdim edir. Buğa bürcü bir şey haqqında qərar qəbul etdikdən sonra güzəştə getmirlər. Bu mühüm qərarlar və kariyera baxımından çox müsbət xüsusiyyət olsa da, əlaqələr üçün olduqca zərərli ola bilər. Buğalar həqiqətən inatkar olduqları üçün tərəfdaşlarını dinləmirlər. Buğa bürcünün bu davranışı uzunmüddətli münasibətlərin zədələnməsinə səbəb olur. Əkizlər bürcü uzun müddət sabit münasibətdə qala bilmirlər. Onların qayğısına qalan tək şey özləridir. Partnyorlarının hisslərini dinləməyi və ya başa düşməyi unudurlar və bu çox vaxt ayrılıqlara səbəb olur. Əkizlər bürcünün nümayəndələri həmişə yeni insanlarla ünsiyyət qurmağı sevirlər. Flört etməyi sevdikləri üçün partnyoru ilə qalmaq onlar üçün çətindir. Əqrəb bürcü kiməsə güvənməkdə çox çətinlik çəkirlər. Daim qarşısındakının xəyanət edib etməyəcəyi ilə maraqlanırlar. Bu kiçik etibarsızlıqlar onların beyninə o qədər daxil olur ki, onsuz da mövcud olan yaxşı münasibətləri məhv edirlər. Əqrəblər hər şeyə çox maraq göstərirlər, lakin özləri haqqında sirr vermirlər. Bu rəftarları da münasibət qurmağı çətinləşdirir. Ox atan bürcü bir yerdə ilişib qalmağı sevmir, onlar həmişə azad olmaq istəyirlər. Sadiqlik onlar üçün deyil. Səyahət etməyi və yeni imkanları sevirlər. Ona görə də həmişə özlərini bir adama bağlayıb, hardasa ilişib qalmaqdan qorxurlar. Bu bürcün nümayəndələri hər şeydən çox tez sıxıla bilərlər. Bu xüsusiyyətlər onların uzunmüddətli əlaqələr qurmasına mane olur. Dolça bürcü onlar kiməsə öz həqiqi kimliyini bildirməkdən çəkinirlər. İnsanlarla xüsusi bir şəkildə davranmağa başlayanda paranoyaklaşır və bu onların münasibətdən tamamilə uzaqlaşdırır. Onlar boğulmuş və bir münasibətə bağlı hiss edən kimi geri çəkilir, həmişə azad olmaq istəyirlər. Bir insandan asılı olduqları üçün özlərini məhdud və bədbəxt hiss edə bilərlər. Qoç, xərçəng, şir, qız, tərəzi, oğlaq və balıqlar isə münasibətlərdə çox diqqətlidirlər. Onlar uzun müddətli perspektivdə güclü əlaqələr saxlamağın vacibliyini bilirlər. Münasibətlərini qorumaq üçün əllərindən gələni edirlər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.